misafirler ve değerli konuklar. Sizi şehitlerimize nasıl olmuş katedrinden selamlıyorum. Ben tedbirinizi hasıl ediyorum. Hakkın dergahına kalk.
çökdüler torpaq uğrunda, adın tarixlere yazdı şehidler, haqqın dərgahına qalxdı şehidler. Şehidlik adını ucuz tutmayın, öldüler sözünü dilə almayın, onlar yaşayırlar, siz unutmayın. Adın tarixlere yazdı şehidler, haqqın dərgahına qalxdı şehidler. Qabil ədalətəm yolunda hazır, qisas alınacaq əvvəl yaxır. Yalnız bir təsəlli ürəyi açır, var belə oğullar, ola şəhidlər, haqqın dərgahına qalxdı şəhidlər. Bugün biz sizə təbiət elmi olan fizikanı həm elmi, həm də bəlli dildə anlatmağa çalışacağıq. Biz həyatımızı bir anlıq fizikasız təsəvvür etsək, o zaman nə dəyişik əşyaları, nə fabrik, nə də nə zavod, nə də təbiət olardı. Texnikasız fizika, fizikasız texnika görmək mümkün deyil. Fizika ömür bəşəri bir elindir. Bugünkü tədrisin təşkilində görə 6-5 sinif şagirdlərinə xüsusi olaraq etibara təşəkkür edirik. Və 6-5 sinif şagirdlərini təcrübələrini göstərmək üçün dəvət edirik. Bu düzətməkdən ölçülü 2 dənə kanofkanı kəsirik və altında motor qoyuruq. Üstünə bir yumruq karofka dümürləyib yapışdırırım və ondan sonra üstünə bir karofka kimi tas kəsib qoyurum. Üstləri kəsib, bura yapışdırırım və ondan sonra işıqları quraşdırırım. Ondan sonra alta bir daş qoyub, şunları çəkib gətirib bağlayırıb bura. Kutakiri vuranda isə işıq yanır. Bunu altına motoru mən bunu qoyuruq və motorun şunlarını bura gətirdik. Kutakiri bağlayırıq və bunu vuran kimi bu fırlanır. Mən burada batareya və naqillə vasitəsilə ustu lampa düzəltmişəm. Dərkən taxtadan kardondan istifadə edir. Bu dəyirmalı edir. Cərəyan keçən naqil ətrafında maqnit sahəsi yaradır və maqnit qarşılıqlı təsirdə olur. Cərəyan keçən naqil ətrafda maqnit sahəsi yaradır.
ki, bataryadan və misvarlardan istifadə eləmişik. İlki tozlu su cəryanı yaxşı keçirdir. Yəni, duz qatılmış maya cəryanı yaxşı keçirdir. Bu hadisə elektron hadisəsi deyilir. Və natrium klorun parçalanması baş verir burada. Hə, duzdur. Görürsünüz ki, mismarın birindən qabarcıqlar çıxır. Bu xlordur. Natrium bir hissəsi mismarın ağ rəngi olacaq. Yəni qabarcıq formasına çıxan diqqətli olsaq görərik ki, bu xlordur. Yəni natrium klorun parçalanmasıdır. Bu təcrübəmizdə su qoşulundan su çıxarma təcrübəsidir. Burada şitristdən istifadə eləmişik, bir də iki muncuqdan, yəni ağırıq qüvvəsinin təsiri ilə suyun təzyiqinin hesab nizamlanmasıdır. Görəcəz kimi xıbar boşdur. Thank you.
vasitələridir. Buna misal olaraq, çalğı alətlərini misal göstərə bilərik. Musiqi və rəqs milyon illərdən bəri həyat tərzimizdə, mədəniyyətimizdə özünə layiq yer tutan qədimli sənət növüdür. Xalqımızın qədirləndiyi sayəsində milli rəqslər daim yaşayır. İndi isə bu rəqslərdən birini 11-ci sinif şagirdi Zülfiqarova Xədicəti təqdimatında izləyək. Cazibə qanununda. Topa təpik vursan,
kadar gidip değil duvara, yine geri kaydar. İza hardadır harda, Newton kanununda. Elektron itirsə, cisim müsbət yüklənər. Qəbul etdikdə isə, cisim mənfi yüklənər. İza hardadır harda, Coulomb kanununda. Evlərdə nadirlərdən cərəyan axan zaman, bəzən qısa qapanma, əridir nadirləri. İza hardadır harda, John West kanununda. Güzdəki əşyalar olduğundan tək görünür. Işıq düşərkən ona dəyişmədən qayıdır. İza hardadır harda, qayıtma kanununda. Borunun da hissəsindən maye sürətlə axır. Geniş hissəsindən isə maye çox yavaş axır. İza hardadır harda, Bernoulli kanununda. Təbiət və aləmin bütün proseslərini yaradan tabi edir fizika qanunları. Gəlin biz də ey dostlar, öyrənək fizikanı. Bəlkə biz də kəşf etdik tapılmamış qanunları. Biz də gəlin 6 sinif şagirdlərinin təcrübələrinizi. Thank you.
Sus yanın damlar, başır dumanlı. Kırmızı kofta, yaşın dumanlı. Elinden ölmek çoktur yamanlı. Elinden ölmek çoktur yamanlı. Ay biz bu ne yaşıyoruz, bu ne tüm. Ölür derdime, onu bil. Danışmasam da var gül. Ay biz bu ne yaşıyoruz. Bu
Bu su kurandı. Elə ki, bəzi oynaqlar vasitəsilə üstünə şpizlər dayaq, şpizlər qoyulub. Həmin şpizin üstündə su vasitəsilə, həmin şpizin üstündəki su vasitəsilə irəli geri hərəkət edib. Bəzi hərəkətlər edir. Hava su vasitəsilə qalxır və enir. Sadəcə bu rezinli şifrizlərdən biri satışda yoxdur deyə yapışır. Tam yaxansını durdurlar, sadəcə o şifrizləri tapa bilir. Biz 8-ci sinif şagirdini öz maraqlı təcrübəsini nümayiş etdirmək üçün səhnəyə dəvət edək. Əziz müəllimlərimizin sayəsində oxuyub öyrəndikcə hər bir fərdi öz gözəlliyini kəşf edirik. İndi isə gəlin 8-ci sinif şagirdlərinin dilində bir izdihamla bir-birlərin dandılar tənə və ittihamla. Riyaziyyat əvvəlcə sözə yaman başladı, gürürlü söz oxunu ürəkçilərə tuşladı. Mən şanlı qüdrətimlə bağlı sirlər açaram. Günəş kimi aləmə parlaq işıq saçaram. Elmlər aləmində şəksiz padişahım mən. İnsanlara hər zaman yenilməz pənaham mən. Hər müşkülün taparam, kubun həm kvadratın. Çöç altından çıxaram, dərdin sərin həyatın. Məndə olan bu qüvvə, deyin görüm kimdə var. Aranızda hər şey, mənəm sahib ixtiyar. Bu kəlmələr günlə tək fizikaya toxundu, hirs qəzəbi qızarmış gözlərindən oxundu. Puç danışıb heç zaman qürrələnmə özünlə. Ay lobqa, daha bəsdir, heç kəs getməz izinlə. Mən olmasam bilmirəm, kim ölçəcək sürəti, kim biləcək dünyada cazibə ilə qüvvəti. Araşdırıb mən sizə ili, günü, həm ayı. Öyrənərəm mən sizə ili, günü, həm ayı. Mən daim inkişafda, siz səhətalətdəsiz. Fahıllıq ki, ki, nurək, axayla xifbətdəsiz. Atom kimi patladı, bizim alim kimyamız. Məhvərindən sıçradı, sakit dönən dünyamız. Bir dayanın, susun siz, əbəs tərif satmayı. Mənə hörmət eyləyin, amma məni atmayın. Parçalayıb nüvəmi, bu dünyanı yarattım. Enerjimə minərək, ulduzlara əl attım. Torpaqdayam, sudayam, vücuddayam, qandayam. Yerdə göydə xilasə, hər zaman hər yandayam. Uraniuman maqnitəm, tapılmaz bir maddəyəm. Niyyətiniz xoş olsun, xeyirli bir bəndəyəm. Coğrafiya kənarda durmuşdu etinasız, dilə gəlib mət etdi özünü intihasız. Bizim cənnət dünyanın dağın, daşın, dərəsin, həm çayın, həm göllərin, həm dəniz şəlaləsin. İncəliyib durmadan öyrədəcəm birə-bir, məndən özgə hər nə var, rəvayət, əfsanədir. Adım sanım göylərdə Everest tək ucadır. Ey hey, mən arxey babayam, yaşım da ki qocadır. İncəliyib durmadan öyrədəcəm birə-bir, səyyahlarım hər zaman məni eldə yaşatdı. Eratosfer çalışdı, bu adda elm yarattı. Qurcalandı yerindən birdən biologiya. Bu cür sözlər anında verdi laf allergiya. Biraz
azıcık səbr edib, qulaq asandın mənə, rəvan olan kimi həyat olmaq mən gələm. Həyatınız haqqında mən rəqibsiz dirsənəm, biliklərin qəlbində yaşamasam ölərəm. Mən ürəyəm, mən qanam, mən damaram patlayar. İndi deyin sizə olar, kimindən də haqqı var. Bu həyatda nə qədər canlı var ondan qanam. Hüceyrəm və onları yaradanam, sultanam. Az qaldı ki bu dəmdə böyük maqal-maqal düşə. Tarix həmin zamanda əl qoydu bu təşvişə, işə. Mən haqq səlnaməsində dayağam, cüngüyəm. Qədimlikdə bilirsiniz, hamınızdan önləyəm. Cavanşirlər, Babəklər, Atilla tək ərənlər, Xətai tək, Cavad tək, igidlik göstərənlər. Yaşayıb var hər zaman mənim bu gərdişimdə, dərin bir məna vardır hər sözümdə, işimdə. Mən olmasam anılmaz gərinələr, fəsillər, keçmişini bilərmi bizim gələn nəsillər? Ədəbiyyat sürətli, əmin-əmin qədəmlə, girib söz meydanına, əlində də qələmlə. Mən güdrət dənizində mirvariyəm, inciyəm. Qəmli könüllərim, mən həyatı sevinciyəm. Həyat həqiqətlərində əks edərəm daima. Sözlərə qanad verib rəqs edərəm daima. Nizamilər yaradıb, nəsimilər getirdim. Füzulinin bağrında gövsü sahib bitirdim. Hikmət xəzinəsində dül və cəvahirəm mən. Eşqdir mənim özəyim, dirəyəm göylərin. Eşq seyizə bağlı, var mı sənin dəyərin? Müharibə başladı, mən də varam, mən varam. Gözəl bir səs bu zaman qoydu buna bir aram. Balalarım, dinləyin mənim ana səsimi. Yayın dünya aləmə bu cahana səsimi. Qanad olub siz mənə uçurursunuz göylərə. Qurban olum sizdəki şirin-şirin dillərə. Yaxşı deyib atalar, səs çıxarmı təkəldən. İşdə birlik olanlar uzaq düşməz əməldən. Hünər qanda, damarda, cürətsə əllikdədir. Qüvvətimiz biləkdən, güc isə birlikdədir. Əgər olsun hər zaman bir yumruğun zərəsi. Gücümüzə güc qatar Koroğlunun nərəsi. Gəlin dostlar hamımız, ruhumuzla bir ola. Deyəklə, əl-ələ dünyamıza səs alar. Fizika dünyavi elmdir. Bu, hamıya məlumdur. Lakin bu dünyavilik, ümumi bəşərlilik bəzən arxa plana keçir. Fizika olduqca çətin, təbiət və texniki bir elm kimi qavranılır. Əslində, çox qədim tarixə malik olan bu elm dərinliyi, çox şaxəliyi, harmoniyası ilə bütün dövrlərdə insanları maraqlandırmışdır. Bu elm görkənli mütəfəkkirlər Platon, Aristotel, Newton, Pascal, İbn Sina və Bəhmənyarla yanaşı əksər insanın şair kimi qəbul etdiyi Nizami Gəncəvi də dərindən bilmiş və öz əsərlərində fizika qanunlarına nəzər salmışdır. Nizaminin Xosrov və Şirin əsərindən bir parçaya diqqət edək. Maqnit olmasaydı eşqin əsri, çəkməzdi özünə dəmir zənciri. Kəhrəbarın eşqə düşməsə canı, belə cəzb etməzdi quru samanı. Dünyada cövhər var, daş var nə qədər, onları nə bir saman, nə dəmir çəkər. Bu saysız hesabsız maddələr yeri, bax gör necə meylidirlər mərkəzlərinə. Çox göyə qalxarsa su, yenə torpaq olar ən son arzusu. Əziz şagirdlər və müəllimlər, dünyada, kainatda hər şey cəzbə bağlıdır. Yerin hüdudlarında, o tərəfdə də, buludlar, fələklər qarışır yenə.
9. sinifin sinif şagirdlərinin təcrübələrini göstərmək üçün səhnəyə dəvət edər. Burada nazik iplər sayəsində çart düzəltmişik. Yəni buradan qoşqular vasitəsilə qaldırır, salır. Bu qollara qısa tellər taxılıb. Oradan çaxvari yumru deşiklər düzəldirib. Yəni oradan ip keçir, gətirir bura. Bu uzun qola dəstək verir, buradan qaldırır. Gördüyünüz kimi göstərir. Thank you.
için sizden bir şeyler söylemek istiyorum. Çevren qurğudur. Sadəcə olaraq bir ərnə ona görə zəif yanır, amma yəni mexaniki enerji işıq enerjisinə çevrilir. Gördüyünüz bu su maşındır. Əlimdə iki butulka da sizi taşıyacağım bura. Bu da buradan taşınacak kapaklar ve kullanacak. Havada okumaya ihtiyacı var. Mesela bir meclisinde burada öğrendim. Çok sedatlı gençler var, şahitler var. Her birisi okula razı veriyor. Günlerin bu tedbirin seçilmesi ve emeği eziyeti olan bütün meclislere, şahitlere ve başka sektör olanlara her sefer günlerin sağ olun için bir şey kadar etkisi tutulsun, onlara dikkat merkezini saklayın. Çünkü günlerin bize az geldiyse, yaşayırsan onlara başlayın. Ona göre de en azından onların üzerinde bir gülüş tebessümü, bir yardım aşamalı pazarlısına hoş bize. Sağ olun, sizlere de olurlar. Teşekkür ederim.